Ermənistanla İranın münasibətləri belə kifayət qədər isti idi. Yəni onlar bir-birinə dəstək verirdilər. İran davamlı olaraq Ermənistana dəstək verir, amma bunu davamlı olaraq İran gördü ki, Ermənistan Qərb ölkələrini regiona daşımağa cəhd edir. Avropa Birliyinin üzvlərini, yəni onun müşahidə missiyası burada fəaliyyət göstərir. Eyni zamanda Fransanı burada yerləşdirməyə çalışır. Amerika Birləşmiş Ştatları Ermənistan vasitəsilə regionuna müdaxilə etməyə çalışır. Sözsüz ki, bu İranı narahat edəcək. Ona görə də İranın indən sonra mən düşünürəm ki, Ermənistana qarşı, yəni siz qeyd etdiniz, yəni o politoloqun da vurguladığı kimi Ermənistana qarşı demək təzyiqi o Ermənistana qarşı bir müəyyən addımların atılması gündəmə gələcək. Bu mənada ki, artıq Ermənistanla İranın strateji və regional demək münasibətləri toqquşub, bir-birinə ziddiyyət təşkil edir. Ona görə də Ermənistanı kifayət qədər İran özündən belə deyək də bir qədər kənara çəkəcək, onlara yardım məsələsində yəqin ki, problemlər yaranacaq. Ona görə də mən düşünürəm ki, bu məsələnin özü, yəni Ermənistanla İranın arasında olan münasibətlər soyuqluğa doğru gedəcək və bununla da əlaqədar olaraq artıq Azərbaycanla İranın arasında olan münasibətlər bir qədər istiləşməyə doğru gedəcək. Çünki bu Qərb məsələsinin bura müdaxilə etməsi, Amerika Birləşmiş Ştatlarının, Avropa İttifaqının bura müdaxilə etməsi cəhdləri və əsasən də deyək ki, Fransa vasitəsilə müdaxilə etməsi cəhdləri sözsüz üçün Ermənistanın belə daxili yəni tələbatı adı ilə demək Nikol Paşinyan bunu gündəmə gətirir, amma İranın da Azərbaycanın da maraqlarına qətiyyən ziddi, eyni zamanda Türkiyənin də maraqlarına ziddi. Ona görə də bax bu Azərbaycanla İranın münasibətləri və bunlar içilikdə sözsüz ki, qonşu belə ölkələr də bura daxil olacaq. Qardaş Türkiyə də bura prosesə iştirak edəcək və Ermənistanı kifayət qədər regionda sıxışdıracaqlar.